Əvvəlcə biraz hakimiyyət və dövlətin fərqi barədə danışmaq istərdim. Xanımlar və cənablar, hakimiyyət həmişə mövcud olub. Bir zamanlar çox az cəmiyyətlər mövcud idi. Onlar da çox sadə cəmiyyətlər idi və bu cəmiyyətlərin bəzi üzvləri, əsasən erkəklər, başqaları üzərində hakimiyyətə malik idi. İlk hakimiyyət isə ailənin daxilində baş verirdi. Yaşlılar gəncləri, erkəklər dişləri idarə edirdi və s. Sonra bu müxtəlif təcəssümlərlə inkişaf etməyə başladı və hakimiyyət ailədən kənara çıxmağa başladı. Bəşəriyyətin tarixi boyunca hakimiyyət də mövcud olub. Deyə bilərik ki, hətta heyvanlarda belə. Ən azından onların bəzilərində hansısa formada hakimiyyət və ya idarəçilik sistemi var. Yəni, onların öz aralarında da hamı bərabər deyil. Bu yaxşıdır. Ona görə ki, hamısı bərabər olsaydı, həmişə öz aralarında dalaşardılar. Resurslar uğrunda, dişlərə görə, amma heyvanların arasında bəziləri. Məsələn, bəzi şimpanzelər başqalarından daha güclüdür, daha böyükdür, daha ağırlıdır və onlar öz, necə deyərlər, cəmiyyətlərini idarə edirlər. Dövlət isə başqa şeydir. Çox dərinə getməyəcəyəm. Amma biz bu sözü məişətdə əsasən 16-cı əsrdən istifadə etməyə başlamışıq. Əgər Makiavellini oxumusunuzsa, orada lo stato, dövlət sözünün istifadə edildiyini görmüşsünüz. Diqqətli olsaq görərik ki, dövlət deyərkən Makiavelli hakimiyyətin təzahür mexanizmini başa düşürdü, hansı ki onun köməyi ilə idarəçilər öz funksiyalarını yerinə yetirirlər. Yəni bu, hakimiyyətdə olanlar üçün hakimiyyət mexanizmidir. O, insanın dövləti itirməsindən ya da dövləti əldə etməsindən danışırdı. İnsan nəcürsə dövlətlə birgə yaxud ona qarşı işləyə bilər. Hakimiyyətlə bağlı olan bu mexanizmin köməyi ilə insanlar, knyazlar, prinslər, özlərindən asılı olanları idarə edirdilər. Hardasa 17-ci əsrin əvvəllərində bu hakimiyyət mexanizmi get-gedə güclənərək genişlənməyə başladı. Hakimiyyətin get-gedə daha çox dövlət strukturları meydana çıxmağa başladı. Yavaş-yavaş olsa da, amma əminliklə iş o yerə çatdı ki, hakimiyyət mexanizmi onu idarə edən şəxsdən daha güclü oldu. Yəni, bu mexanizmi istifadə edən, əmr verən şəxsdən daha güclü oldu. Bu mexanizm genişlənir, dövlət maşını böyüyür, get-gedə daha çox bürokrat ortaya çıxır və onlar nə qədər çoxalırsa, o qədər də kollektiv hakimiyyət əldə etmiş olurlar. Onlar çoxaldıqca hamısının yazılmış qanunlarla çalışmalarını təmin etmək lazım gəlir. Ona görə ki, əgər çoxlu sayda adam müəyyən qanunlarla işləməsə, ümumiyyətlə iş alınmayacaq, xaos başlayacaq. Bəli, nəzəri olaraq hökumdarlar həmişə ən mühüm sayılırdılar və nə cürsə bu bürokratiyadan yan keçə bilirdilər. Onlar birbaşa əmrlər verə bilərdilər, amma onlar bunu edəndə dövlət maşınının daxilində xaos yaranması riski yaranırdı. Amma yenə də təkrar edirəm, əvvəllər belə deyildi. Hökumdar, kral, lider, knyaz, onlar ən mühüm şəxslər idi. Ordu onun ordusu idi, yollar onun yolları idi. Dəmir yolu ingiliscə kral yolu adlanırdı. Xəzinə də krala aid idi. Amma bugün, tutaq ki, Putin Rusiya xəzinəsinin onun xəzinəsi olduğunu deyə bilməz. Amma bir zamanlar, məsələn, 17-ci əsrdə hökumdarlar belə deyirdilər. Həlledici addım 1652-ci ildə atıldı. O zaman Thomas Hobbes özünün məşhur Leviathan əsərində yazdı ki, dövlət süni insandır, süni subyektdir. Hökumdar isə onun funksiyasını öz üzərinə götürüb. O zamana qədər heç kim belə bir şey deməmişdi. Məsələ belə idi ki, hökumdar özündən ayrıca mövcud olan dövlətin yükünü daşıyır. Amma bununla belə o özü ayrıca şəxsdir. Dövlət isə ayrıca bir vahiddir. Thomas Hobbes bütün bunları 1652-ci ildə yazır. Hardasa 1700-lərdə Fransa kralı 14-cü Ludovik dövlət mənəm deyə bilirdi. Aydındır ki, heç kim ona səhv etdiyini deyə bilməzdi. Amma bunu deməyinizə ehtiyac yaranması faktiki olaraq bunun artıq belə olmadığını göstərir. Dövlət mənəm, dövlət və mən. Bunlar ayrı sözlərdir. Bunu deməyinizdən belə çıxır ki, bunlar fərqli sözlərdir. Belə çıxır ki, dövlət sən deyilsən. 50 il sonra, təxminən 1700-lərdə Böyük Fridrix, mən dövlətin birinci qulluqçuyam. Dövlətin birinci qulluqçusu. Hamı dövlətə qulluq edir. Sadəcə mən birinciyim, sadəcə birinci qulluqçu. Bu üç addım maksimal kəsə yolla bizə dövlətin necə inkişaf etməsini göstərir. Dövlət güclənməyə başlayır.